Yaxşı, buyurun Şahba, keçirik fayl anlayışını. Fayllar iki cür olur. Mətni fayllar, ikili fayllar. İstəsiniz qeyd edə bilərsiniz, vəsaitdə də var amma. Bəli, əlbəttə, eləyəndə daha yaxşıdır. Mətni fayllar, ikili fayllar. Mətni fayllar bizim öz fayllarımızdır. Tutaq ki, Word sənədlərimiz, Excel, şəkillər nədir? Bunlar öz fayllarımız, mətni fayllardır. İkili fayllar isə bu sistemdə olan fayllar, amma bizə lazım olmayan fayllardır. Sistemdə olan, bizə lazım olmayan fayllar, ikili fayllar, amma bizim özümüzün istifadə elədiyimiz dokumentlər, şəkillər nədirsə, o öz fayllarımız adlanır mətni fayllar. Faylın adı anlayışı var. Faylın adı iki hissədən ibarətdir. Birinci hissə və nöqtə ilə ayrılmış ikinci hissə. Baxa bilərsiniz siz də lövhədə. Birinci hissənin adını biz veririk. Məsələn, sənəd yaratmışıq, Word-də bir dənə sənəd yaratmışıq, adını qoymuşuq. İnformatika məsələn. Matika. Word-də yaratdığımız üçün Word-də buna ad genişlənməsini özü verəcək. İkinci hissəyə deyirlər ad genişlənməsi. Name extension ingilis dilində. Birinci hissənin adı adlanır bilavasitə adı. O adı biz veririk. İkinci hissə adlanır file extension. O adı proqramın özü verir. Məsələn, Word-də yaratmamışıq. Word buna, əgər 2010-dadırsa Word proqramımız, buna docx adı verəcək. Doc, document x. Nə oldu? Bu birinci hissənin adı. Yox, ikinci hissənin adıdır. Birinci hissənin adını biz təyin edirik, təki Word açmışıq, sənət yaradırıq. Save eləyəndə, o ki, ad veririk ona, o gəlir düşür onun birinci hissəsini, yəni informatika sözünü biz vermişik. Amma o ikinci hissə yazmışam, nöqtə ilə ayırmışam bir-birindən, bax, bu nöqtə ilə ayrılmışam. Bu ikinci hissə olacaq faylın ad genişlənməsi və yaxud da uşaqlar, faylın tipi. Onu isə o proqramın özü təyin edir. Yəni o ad genişlənməsindən baxaraq təyin edirik ki, bu nə tip fayldır? Mətn faylıdırmı? Cədvəl faylıdırmı? Şəkil? Bəli, bu mətn faylıdır. Faylın tipi? Şəkil olanda JPG olur, indi olan hamısını bir-bir deyəcəyik. Aydındır. Faylın adı iki hissədən ibarətdir. Faylın bilavasitə adı, hansı ki biz təyin edirik. Faylın ad genişlənməsi, hansı ki onu proqram təyin edir. Və yaxud onu faylın tipi və deyirik. Excel-də yaratsaydıq, bu XLS olasıydı. X, L, S, X. Excel sənədi olsaydı, belə bir ad genişlənməsi olacaqdı. XL, S, bu L-dir, yəni burasından da xəttə qalaq. XL, S, X. Bu Excel-dir. Biz bunları ayrıca bir dənə-dənə də yazacaq. İndi də qeyd eləməyə də bilərsiniz. Yəni bunları ayrıca yazacaq. Yəni hələ ki, faylın adından danışırıq. Bilavasitə adı, hansı ki biz təyin edirik. Bir də faylın ad genişlənməsi və yaxud da tipi. Name extension deyirlər ingilisdə. Şöyle, faylın adında bəzi simvollar var ki, biz onlardan istifadə edə bilmərik. Məsələn, sual işarəsi, ulduz işarəsi, adı verəndə, faylın adında qadağan olunmuş simvollar. Paralellik. Böyle demək, ona drop, slash, bir də belə düz xətt var, o da olmaz. İki dənə nöqtə. İki dənə qoşa dırnaq. Kiçikdir, böyükdür.
Bunlar olmaz. Bunlar olmaz. Bəli. İndi aşağıdan tutaq ki, bir başqa yaşıl rəngdə buradan qeyd edək. Olarları qeyd edirəm buradan. Uşaqların qarışdırdığı, amma olar. Yəni istifadə eləmək olar, amma uşaqlar elə bilir ki, ondan da olmaz. Bəli, bunu əzbərləsəz bəsdir. Amma uşaq sual işarəsini görür, fikirləşir ki, yəqin nidadan da olmaz. Amma olar. Ulduzu görür, elə bilir. Diyez da olmaz, amma olar. Bunlar niyə olmaz ki, mədə? Deyəcəm. Bu droplar niyə heç birindən olmaz. Sonra iki nöqtəni görür, elə bilir, nöqtəli vergül olmaz, amma olar. Qoşa dırnağı fikirləşir, deyir, yəqin onu tək dırnaq da olmaz, apostrof kimi olan. Amma olar. Bəs məlim, belə var ya. Böyük istəyir, elə bir bərabər olmaz, amma bərabər olmaz. Üstə gəldi, çıxaqdı. Buyur. Belə işarə var ya. Dırnaq içindən beləsi, belə. Bu da olmaz. Nədir ki, belə elə olar. Hə, o kiçikdir. İki dənə kiçikdir işarəsi. Deyən bir dənə olmazsa ikisi də olmaz. Yox, o kiçikdir. Bildim də, yəni onu onsuz da kiçikdir ilə yazırlar. Onu kiçikdir ilə yazırlar. Elə bir ayrıca bir simvol yoxdur. Olmaz. Failin adında olmaz. Bölmə nöqtə ola bilər. Bölmə yazmışam, olmaz. Görsən burada. İki nöqtə. Vurma da ulduz kimi yazılır. O olmaz yəni. Burada da qeyd eləmişik, olmaz. Bu aşağıda yaşılla yazdıqlarım uşaqların çaşdırdığı, amma olarlardır. İstəyirsiniz, buradan yanına yazaq, olar. Buradan da qırmızı ilə qeyd eləyək. Olmaz. Olmaz. Aydındır. Bunlar simvollardır. Bir də bəzi sözlər var ki, onlar da failin adında nə də papqanın, yəni qovluğun, katalog, folder, yəni cürbəzir adda deyəcəyik. Onlarda da istifadə eləmək olmaz. Bunları silək. Bəli, niyə düşməsin? Düşə bilər. Yaxşı. Bəzi sözlər var ki, uşaqlarda. Onlardan da failin adında istifadə edə bilmərik. Sözdür amma. John. Bəli. Qəddini qalınlaşdıraq. John. Sonra P, R, N. Bəli. A, U, X. Null, com, sıfırdan, tre, com, 9-a kimi. Yəni, com 1, com 2, com 3, com 8, com 9. Yəni, bu adlar olmaz. Fail yaradan da, papka yaradan da bu adlardan istifadə edə bilmərik. L, P, T, sıfırdan, L, P, T 9-a kimi. 10 olar. 10 olar bəli. 0-5 olar mı? Amma yəni təkcə bu ad olmaz. Məsələn, John N ilə John 1 olar. Deyəcəm. Şöyle, bunlar hamısı port adlarıdır. Daxili port adlarıdır. Biz əgər failimiza, qovluğumuza bu adları verəriksə, onda o porta müraciət olunan zaman sistem çaşıb bizim failə müraciət edə bilər və orada bir konflikt yaranacaq. Ona görə bunlardan papka və qovluq adlarını istifadə eləmək olmaz. Və bunların adlarını bilirik də. COM portu bu klaviatura qoşmaq üçün olan portdur. Printer portu, səs portu, boş port, COM portu, LPT portu. COM da var, bəli. COM da var, bəli. O sadəcə o portu biz belə portların içində öyrənməmişik. Biz PRN portunda öyrənməmişik, biz onu LPT portu kimi öyrənirdik. Boş port, səs portu.
Hamısı bunlar port adlarıdır. Ona görə onlar biz failin adında istifadə edə bilmərik. Orada n-lə olan bir versə, iki olar, olar. Amma m-lə olanda sıfır versən olmayacaq. Ya bir versən olmayacaq. Bəli. İstəyirsiniz indi bu yazandan sonra bunlara bir əyani formada da 9 olmaz. Olmazları yazmışam. Bir əyani formada bir bunları bir dənə qovluq yarada və yaxud da fail yarada, heç bir fərqi yoxdur. Bir dənə fikir verin, fikir verin. Sual işarəsi yazmağa çalışıram. O dəqiqə belə bir bildiriş mesajı gəlir ki, aşağıdakı xarakterlərdən istifadə edə bilməzsiniz. Bayaq yazdıqlarımızdır. Yani sonra bir 10 saniyədən sonra itir. Necə? Həm failda olmaz, həm papkada olmaz. Həm olmaz, bəli, hər ikisində. Həm papkada, həm də failda. Və yazdığımız droplar 2 nöqtə oldu, sual, qoşa dırnaq, kiçikdir, böyükdür işarələr. Görürsünüz, mümkün deyil. İndi keçirəm sözlərə, yazıram John, Enter, belə bir error gəlir. John 1 olar. John 1 olar, bəli, John 1 və John 1. Amma COM 1, tam çağdan dəyişirdim. COM 1 error. Null error. Auch error. Hamısı. Necə? Yox, COM 1. Ya bu COM 1-i qoymuş olacaq. Bu heç bunu enter vuram, bunu götürür. M ilə olan COM mı? COM 1 olmaz. Aydındır. Bunlar dedi ki, failin və yəni failin adına qoyduğumuz qadağalar qovluğun adına da keçərlidir. Failin adına, qovluğun adına da keçərlidir, yəni papkanın adına. İndi bunları da silək. Bunları da silək. İndi keçirik görək bu sual və ulduzdan harda istifadə edirik? Sual və ulduzdur. Yəni, sual ulduzdur. Onlardan niyə istifadə edirik? İndi baxırıq ki, onlardan biz harada istifadə edirik. Tutaq ki, kompüterimizə nəsə axtaranda biz o iki simvoldan istifadə edə bilərik. Bu search yerində axtarırıq, fərq yoxdur. Yəni, bu kompüterin bu hissəsində burada axtarırıq. Burasında axtaranda həmin simvollardan istifadə edirik. Nə kimi? Tutaq ki, kompüterimizdə bir dənə Word sənəd var idi. Axtarırıq, yerini tapa bilmirik. Dəqiq hardadır. Samir. Amma fikirləşirik ki, belə bir şey olsaydı, bütün Word sənədlər bir yerdə olsaydı, onların içindən axtarıb tapardım. Onda ora belə bir şey yaza bilərik uşaqlar. Axtarış yerinə. Ulduz. Ulduz nöqtə doc x kompüterimdə olan Word proqramında hazırlanmış bütün sənədlər çıxacaq ekrana həmin axtarış pəncərəsində. Bu nə deməkdir? Yəni adı nə olur olsun fərqi yoxdur. Görürsünüz ulduzdur. Onun yerinə ulduz yazmışam. Demişdi ya adı iki hissədən ibarətdir. Bilavasitədir, ad genişlənməsi. Ya, ulduz ona görə yazdım ki, adının önəmi yoxdur, nə olur olsun. Amma ad genişlənməsi docx olsun. Aydındır. Kompüterimdə nə ki, docx sənədləri var, hamısı axtarış nəticəsində ekrana çıxacaq. İndi istəyirəm ki, məsələn, Excel sənədlər çıxsın ekrana. Nə yazım? Xıllı sıfır. Xlısı x və qabağına ulduz nöqtə ulduz nöqtə xls x, yəni 2007-dən yuxarı Word-də yazılmış bütün Excel sənədlər hamısı çıxacaq sən ekrana. Bəli, olur.
.docx. Onda belə bir şey olacaq. Əgər sənin hansı şəklinin adında, tutaq kompüterdə bir dənə şəkil var, adında .docx çəkilib. O da çıxacaq ekrana. Adındır. Konkretləşdirir də axtarışımızı. Konkretləşdirir. Başqa heç bir şey çıxmayacaq, ancaq bu çıxacaq. Bəli. İstəyirəm ki, kompüterdə olan bütün MP3-lər çıxsın, MP3-lər. Sonra flash gəz atacağım ki, maşında qulaq alsın. Nə yazıram? Ulduz.mp3. Kompüterdə nə ki, MP3 mahnılar var. Bu MP3 də onun ad genişlənməsidir. Əvvəllər var idi, VAV var idi, AMR var. AMR diktafonla yazılan səsdir. MP3 deyil o, AMR-dir. Başqa fərqlənir ola bilər. Bu WhatsApp-da birbirimizə səs göndəririk. Bu onlar AMR formatda gedir. O bir kino verir, buna mırızı deyirik. Bu rus hərfindən oxuyur, mırızı. Şeydə, Məşəd İbadda 94. Orada MP3-ə belə oxuyur, rus dilində oxuyur ki, mırızı, üçü zı kimi oxuyur. Onu da evdə T oxusun. Tını da yerə T oxusun bunu. MP3 sənədlər nə var, hamısı çıxacaq ekrana. İndi tutaq ki, belə bir dənə sual qoyuram. Sonradan xatırladıq ki, bizim axtarmaq istədiyimiz sənəd əslində iki simvollu imiş. Sonradan yazmaq üçün ki, ona nəsə ad vermişdim, amma iki hərfli bir ad vermişdim. Amma axtardığın sənəd, belə axtarıq tutaq ki, ulduz.docx verəndə çoxlu sənədlər çıxır. 10 hərfli də çıxır, 100 hərfli də çıxır, 2 hərfli də çıxır, 3 hərfli də çıxır. Onda necə axtarırıq? Yazırıq sual.docx. Kompüterin yaddaşında olan iki hərfli və yaxud da iki rəqəmli, yəni iki simvollu, fərqi yoxdur nə olur olsun o. Rəqəm də ola bilər, hərf də ola bilər, virgül də ola bilər, nida da ola bilər, iki simvollu yazın. İki simvollu nə sənəd varsa hamısı çıxacaq ekrana. Yəni axtarış yerinə. Bəli. Samir, bəs üç hərfli istəsə, üç simvollu. Üç dənə sual qoyacaq. Və bir sual mütləq şəkildə bir simvolu əvəz edir. İndi sualı mən verirəm. Ona bir sual yaza bilərik. Bəli, bir simvolu istəsək, bir sual yazacaq. İndi sualı mən verirəm. Cavabını siz verirsiniz. İstəyirəm ki, kompüterimdə Word sənəd olan, yəni docx formatında olan, amma içində məntiq yazılmış olan bütün sənədlər çıxsın. Cavablar var. Məntiq.docx. Məntiq.docx. O 6 dənə sual qoysa orada məntiq olmasın. Orada Samir olsa o da çıxacaq. Rəşad olsa o da çıxacaq. Yəni ulduz məntiq. Və məntiq sözü orada olmalıdır. Yəni bu sualımız üçün məntiq sözü var. Onda ulduz məntiq. Ulduz məntiq. Ulduz məntiq. Yox, məntiq sözü, məntiq sözünü yazmasa, onda bütün sənəddə çıxır. Da məntiq sözünün bu sualı olanda çıxır. Məntiq. Yox, ulduz məntiq doğru. Ulduz məntiq. Amma şola bir dənə də ulduz nöqtə docx. Bu bilirsiniz nə deməkdir? İndi izah edeyim. Yəni məntiq sözü ortada da gələ bilər. Bəlkə əvvəlində söz var, bəlkə axırında söz var. Ortada da gələ bilər. Uşaqlar, ulduz qabaqda gəlibsə, çox uşaq fikirləşir ki, 100% məntiq sözünün qabağında isə bir hərf var. Yəni isə bir şey var. Olmaya da bilər. Yəni axtardığımız söz məntiqlə başlasa da yenə tapacaq onu. Yəni birbaşa məntiqlə başlayıb. Yenə tapacaq onu. Məntiqlə bitsə də onu tapacaq. Çünki axırdakı ulduz yenə simvollar olmasa da olar. Bu məqsəd nədir? Məntiq olan faylları. Məntiq olan, docx olan faylları tapmaq. Bu ikinci yazdığımız. Bax. Niyə bir dənə ulduz olmaz?
Bir tane ulduz olsa, uşaqlar qulaq asın. Bir tane ulduz olsa, əgər ulduz ulduz nöqtəsiz. Məntiq nöqtə docx yazsa axtarışa. Ancaq məntiqlə bitənlər ancaq çıxacaq. Gərək mütləq şəkildə məntiq sözü ilə bitsin. Bəlkə faylımız adı belədir, məntiq-kublar.docx. Onda o çıxmayacaq axtarışa. Ona heç söküyü məlim, orada məntiq ancaq əvvəlləri sonunda söz gəlməyəcək. Bəs onu deyirdim də bir yaq, gəlməsə də olar. Ulduzun xarakterində elə bir şey var ki, o, ona simvol çatmasa da problem deyil. Yəni bu axtarış, bu çəkdiyim bu yazı, bu axtarış məntiq.docx-i də çıxardacaq. Görsən, nə əvvəlində söz var, nə axırında söz var. Onu da tapıb çıxardacaq. Yəni ulduz elə bir funksiyadır ki, orada simvol olmasa da problem deyil. Onu göstərək. Yəni olmaq odur ki, yəni ki, söz gələ də bilər. Gələ də bilər, gəlməyə də bilər. Olmamaq odur. Yəni məntiq sözü ilə başlaya da bilər bu axtarış. Məntiq sözü ilə bitə də bilər. Məntiq sözü ortada gələ də bilər. Yəni axırında ulduz yoxsa deməli yox. Ola bilər. Axırında ulduz yoxsa bu ikinci çəkdiyim variant. Bax burada görürsüz ulduz yoxdur. Onu bu 100% demək ki, məntiqlə bitsin. Əvvəlinə nə olur olsun problem yoxdur. Amma məntiqlə bitsin demək istəyirik. Elə vermiş axtarışı. Bəs qabağında ulduz olmasa? Qabağında ulduz olmasa, bu da olmasa əgər? Ha, bu da olmasa. Onda sən konkret axtarış verirsən, məntiqlə 9-u çıxartsın. Çünki qabağında bir dənə nöqtə də olsa, bir dənə nə vergül olsa, onlar da çıxmayacaq. Belə də yazmaq olar. Bəs bayaq dediniz ki, o ulduz olması, məsəl üçün, o demək deyil ki, ondan qabaq söz var da. Bu? Aha. Onu deyil, yəni məcbur deyil də. Yəni qabağında məntiqlə başlasa da, yəni bu, burada. Opsində dediniz ki, ulduz olmasa, yəni konkret məntiqlə. Bunu deyirsən da ikincini. Çünki ulduzları sildi axı. Yuxarıda elə ola bilməz ki, qabaqdakı ulduzda da yaşanmasın, axırda da yaşanmasın. Ola bilər. Ola bilər. Yəni, biz məntiq.docx adına sənədimiz varsa, bax, heç nə siz, məntiq.docx, o da çıxacaq. Çünki ulduza heç nə düşməsə də problem deyil. Aydındır. Məlim, elə bilə o ulduzla olanla, ulduzsuz olmayan bir şeydir, eyni şey yalnız. Bax, bunu belə axtarış yazsa, belə axtarış yazsa, ancaq bu sənəd çıxacaq, ancaq bu sənəd, əgər belə bir sənədin varsa. Amma belə yazsa, bu da çıxacaq. Yəni, dalında qabağında heç nə yoxdur, ha. Yəni, ulduz elə bir funksiyadır ki, ona simvol düşməsə də olar. Yəni, dalında qabağında heç nə yoxdur, çıxır amma axtarışın nəticəsində. Və ulduzlar olsa da, yəni varsa, orada nəsə bir söz olsa, cümlə olsa, kublar, operatorlar, nə bilim, çevirmələr, faiz məsələləri, nə söz olsa, hamısını ekran axtarış nəticəsində çıxardacaq ekranımıza. Aydındır, Sarva. İndi bu sualı biraz dəyişdirirəm, cavab verə görək. Mən bilmirəm ki, buradakı sənədimdəki əni, E hərfi yazmışam, yoxsa Ə hərfi yazmışam? Ara ulduz qoyacaq. Ulduz qoysaq daha praktik olar, yoxsa sual qoysaq? Sual qoysaq, çünki orada bir simvolu bilmirik də dəqiq. Onda bu Ənin yerinə, bəli, bir dənə sual qoysaq. İni də bilmirəm, I yazmışam, İ yazmışam. Orada bir dənə sual qoysaq, bəli. Axtarışı belə versək, daha dəqiq artıq biz axtarış nəticəsində nəticələr əldə edə bilərik. Mənim komitəmdə məntiq adına sənəd var, yoxdur, Allah qoyur. İnformatika da yoxdur. Aydındır? Aydındır? Uşaqlar, buna deyirlər faylın maskası. Suallar bizə necə düşə bilər? Faylın maskası. Suallar bizə necə düşə bilər? Faylın adını verəcək. Deyəcək, bu faylın adı aşağıdakı maskaya uyğun gəlir, yoxsa yox? İndi mən sizə o tip bir dənə sual yazım. Deməli, belə bir şey yazırıq. Yazırıq, Samir altdan xət 1995 nöqtə MP3 MP'ni niyə deyil? MP3
Belə bir daha faylımız var. İndi aşağıdan birinizdən maskalar yazacağım. Siz deyəcəksiniz ki, o maska uyğun gəlir bu Samir altdan xətt nöqtə 1995.mp3-ə yoxsa uyğun gəlir? Bəli, yazın. Yaxşı, yazıram bir-bir. Amma bir 5-6-sını yazım, sonra cavab verək. Yəni, söz soruşmalar. Bəli. Olunmur. Bu maskada? Maskada ancaq sual və ulduz istifadə olunur. Obrislər yox. Obrislərin məqsədləri başqadır. Niyə istifadə olunmur? Onların məqsədləri başqadır. Tamam. Ulduz, S, sual, M, sual, R, altdan xət, ulduz, nöqtə, MP3. Belə bir dənəsi var. Ulduz, S, sual, sual, M, bunu ulduz eləyək. R, altdan xət, sual, sual, ulduz, sual, sual, nöqtə, MP, sual, ulduz. Burada bir dənə İ hərfi deyəsən qalıb, onu yazaq. Sonra davam edək. Ulduz, nöqtə, MP, sual, ulduz. Ulduz, nöqtə, ulduz. S, sual. M, ulduz, I, R. Siz yazdığıma baxın, nə dediyimə baxmayın. Altdan xət, ola bilər səhvdir, başqa cür yazım. Sual 9, 5, nöqtə, M, P, M, P, sual. Yaxşı. Birinci düzdür. Düzdür. Ulduz burada sının qabağında gəlib, amma orada heç nə yoxdur. Olmayıb. Problem yoxdur. Demişdik ki, ulduza heç nə düşməsə də olar. S öz yerində dayanıb, A-nın yerində sual, M-in yerində M, İ-nin yerində sual, öz yerində altdan xətt, 1995-in yerində də ulduz, MP-də öz yerində. Bəli, düzdür. Bəli. Ulduz görürsüz nə boydadır? Yəni 4 hərfli, 4 rəqəmli və yaxud da 4 simvollu. Bir sözün yerində dayanıb burada. Ulduzun yerində A hərfinin yerində 2 sual olub. Sual verir ki, sual verir ki, ulduzun yerində 4 dənə sual yaza bilərdim, olardı. Olardı. Ona görə deyirik ki, ulduz ixtiyari sayda simvol əvəz edir. Sual isə mütləq şəkildə bir simvol əvəz edir. Onda axırıncı səhv. Bu düzdür. Buna bir dənə tik. İkinci səhvdir. İkinci, niyə səhvdir? Çünki A hərfinin yerində 2 dənə A var. Bəli, A hərfinin yerində 2 dənə sual var, ona görə... Nəsi də səhvdir, 4 dənə sual var, bir də ulduzdur. Yox, yox, ola bilər. Ulduz ola bilər, ulduz ixtiyarı səhvdir, simvol. Olmaya bilər, ulduz ola bilər. Mən 95-in ortasında. Bu birincini deyirsən, hələ burasını baxaq. Bu sual, ulduzda problem yoxdur. Bu sualın birini silirəm. Bu sualın birini sildik. Bu sual, indi düzəldi. Düzəldi. Axına da baxmaq lazımdır. Baxın, hər yana baxın. Yəni, bu variant düzdür. Yox. Yəni, 4 dənə sual götürərdik. 4 dənə sual onları müəllim olar. 2 dənəsi 19 əvəz edir. O biri də ixtiyar ola bilər. Ola bilər. 2 dənə sual ixtiyar ola bilərdi. Baxırıq. Bir yerdə baxaq. Bu hissəyə kimi dediniz ki, problem yoxdur. Altdan xətt də var öz yerində dayanıb. Nöqtəyə kimi problem yoxdur, Mali? Yox, burada problem yoxdur deyir. Hamı deyir, mən deyirəm, var. İndi ona görə baxırıq bura. Uşaqlar, bu 2 dənə sual dayanıb 19-un yerində, bu 2 dənə sualı dayanıb 95-in yerində, bu ulduz heç nə düşməyib, problem yoxdur. Düzdür. Demişdi yaxı, sual heç nə düşməsə olar. Bəli, yəni küsmür da bizdə, nesinə düşmədi, yəni küsmür. Amma sual elə deyil, sual deyil ki, bir dənəsini mütləq şəkildə versin. Heç nə düşməsə problem yox. İxtiyarı sayda simvolu əvəz edir. Bir də heç nə düşməsə problem edir. O ixtiyarı say dediyim sıfırda ola bilər. Onda düzdür. Onda bu nöqtəyə kimi dedi ki, problem yoxdur. Ondan sonra da yoxdur. MP3 bəs? Onda da yoxdur. Yoxdur, onda da yoxdur. Sual nəyə yerinə dayanıb? Üçün yerində, ulduza da heç nə düşməyib, heç bir problem yoxdur. Burdan bu sual idi problem yeri.
Bəli. Bir dənə olsun. 2 dənə olsa ola bilər yan yana. Nə? 2 dənə olsa olsun, bir yoxdur. Uşaqlar, 2 dənə ulduzun yan yana gəlməsini, məsələn mən bura bir dənə ulduz çəksəm, gözü 2 dənə ulduz oldu. 2 ulduzla 1 ulduz eyni güclüdür. O da ixtiyari sayda simvol əvəz edir, bu da ixtiyari sayda simvol. Bəli. İstəyən burada 5 dənə ulduz çəkər. Eyni güclüdür. Heç biri küsmür də, yan yana düzülüblər, küsmürlər. Orada müəllim üçüncü də düzdür, dördüncü də. Yaxşı, buna bir dənə tik. Burada sual problem yaradırdı, onu düzəltdik. Bu düzdür. Aha, düzdür. Bu ixtiyari sayda simvol hamısı deyənir, bu Samir Atdan xətt 1995-in yerində. Bəli. Bu MP3 də bir yaxşı məsələdir, düzdür. Bu nə deməkdir uşaqlar? Belə bir şey axtarışa versək, nə çıxar nəticədə? Hər şey çıxar. All files deməkdir bu, bütün fayllar. O da düzdür, amma yer gəlir. Bəli. Bu səhvdir. Niyə səhvdir? Mənim orada 1993, sual 1999-da verəcəyim, biri çatdır. Bəli, sizcə bu sual, bəli, bir dənə, ya 1-ə əvəz edir, ya 9-ə əvəz edir, o bir gənə çatmır. Ya sualın ben atıram burada. Onda düz. Aha, onda düz. Düzəldi indi? Bəli. Yox, Samir. Yox, Samir. Nə olsun, o hər yerdə ola bilər. Düzdür. Ola bilər. Düzdür. Bəli. Mən düzdür. Yox, yox. Düzdür. Düzdür. Yox, düzdür. Yox, düzdür. Bunu da ola bilər. Ola bilər. Aşağıda? Bəli, dedik də sualın yerində bir dənə deyən malı mütləq şəkildə, özə bir dənə çox olmaz, nə də az olmaz. Amma ulduzun yerində nə istəsək deyənə bilər. Deyənməyədə bilər, 10 dənə deyənə bilər, 5 dənə deyənə bilər ulduzun yerində. Bəli, pekarsılıqdan. Buna deyirlər failin maskası. Suallar belə düşür. Aşağıdakı maskalardan hansı bu fayla uyğun gəlir və yaxud da gəlmir? Siz tapacaqsınız. Və yaxud da ki, bu maskaya aşağıdakı faylardan hansı uyğun gəlir? Maskanı verəcək, fayla soruşacaq ki, gör bu maskaya hansı uyğun gəlir? Necə bir də sual keçirir? Deyir, bir dənə maska verəcək, tutaq ki, bu maskanı verəcək, bax, aşağıdakı maskanı. Deyəcək, bu maskaya aşağıdakı faylardan hansı uyğun gəlir? Və yaxud da gəlmir. İndi o artıq sizin işinizdir, onu tapaq. 1995 də ola bilərdi, 1995 də suallara görə deməkdir. Bəli, 1995 olsaydı, olardı. İndi 19-un yanında 2 dənə sual deyəm. Məni, 2 dənə sual varsa, mütləq 2 dənə rəqəm olmalıdır. Bəli, bəli. Mütləq şəkildə 2 dənə rəqəm. Rəqəm deyəndə ki, simvol, hərf də ola bilərdi. Hərf də ola bilərdi. Altdan xətti də, nəsə bir şey əvəz eləyə bilərdi. İndi burdan hətta xət yazmasaydım, yerinə sual da qoya bilərdim, ulduz qoya bilərdim. Aydındır. Yaxşı. Bunlar faylın maskaları. Yəni, hansı simvollardan istifadə edə bilərik, hansı simvollardan istifadə edə bilmərik, onlar idi. Silirik. Davam edirik. Fayla gedən yol anlayışı var. Fayla gedən yol anlayışı. Yəni, fayl hansı diskdə yerləşirsə, məsələn, yerləşir C diskində. Bəli, sınaqda düşmüşdü belə bir sual. Yəni, yerləşir C diskində belə bir dənə xətt çəkilir. Sonra yazılır, məsələn, qovluq 1. Bir dənə belə xətt çəkilir. Yazılır qovluq 2. Necə? Bəli. Məsələn, qovluq 3. Bu C-disk normal ümumi qovluqlardır. Yox, o faylin yerləşdiyi qovluqlardır. Bəlkə başqa qovluqlar da var, amma o fayl imin o qovluqların içində yerləşə gedib. info.docx Yaxşı, uşaqlar. Belə bir fayla gedən yol verilib, buna deyilə faylin yolu, fayla gedən yol. Belə bir dənə fayla gedən yol verilib, sual verir. Deyir ki, faylin ad genişlənməsi nədir? Info.
Ad genişler gelsin S. Docx. Bak bunu verəcək. Deyəcək faylın ad genişlənməsi nədir? Docx. Baxmalısınız bax bu hissəyə. Nöqtədən sonraya. Bəli, nöqtədən sonraya. Faylın ad genişlənməsi. Bəli. İstəyirsiniz aşağıdan yazın. Faylın ad genişlənməsi bərabərdir. Nöqtə. Nöqtə də yaza bilər, yazmaya da bilər. Heç bir problem yoxdur. Docx. Aydındır. Desə ki, faylın bilavasitə adı. Info. Faylın bilavasitə adı. FBI. Info. Amma i ilə yazılır. Bu var idi, sualladım. Belə bir şey mi? Info. Desək ki, faylın adı. Info. Hamısı bir yerdə, bəli. Nöqtə docx. Desək ki, faylın tam adı. Uşaq, faylın tam adı, bax, elə faylə gedən yol deməkdir. Bax, buradan. Elə buydu da sual. Bəli, sualınız da buydu. Buradan ox çəkirəm, bax, bura. Faylın tam adı dedikdə bunu nəzərdə tutur. İzah eləyəcəm, izah eləyəcəm. Hələ ki, fayl hissəsindən danışırdım. İndi bu nə deməkdir? Yəni, kompüterimizdə hər hansı bir dənə disk var. C diski, D diski. Bəlkə fləşkə taxmışsınız, ona F adında ad verib. Ola bilər F diski. Yəni, onun içində yerləşir. Onun içində qovluq bir adında bir dənə papka var. Bəlkə çox daha papka. Yəni, fləşkəni açan kimi, məsələn, C diskin. Açan kimi gördün ki, çoxlu papkalar var. Amma mütləq şəkildə biri qovluq 1-dir. Yəni qov 1 yazmışam. Mütləq şəkildə birinin adı, onun içində olan papkanın birinin adı budur. Qovluq 1. Açıram, görürəm içində çoxlu papkalar var. Bəlkə heç papka yoxdur, bir dənə elə papka var. Amma mütləq şəkildə bax, bu ad orada var. Qov 2. Onu da açıram. Görürəm içində qovluq 3 adında bir dənə papka var. Bəlkə çoxdur papka, amma mütləq şəkildə bu papka orada var. Qovluq 3, onu da açıram, görürəm içində fayl var. Bəlkə başqa fayllar da var, amma bu fayl mütləq şəkildə orada yer alır. Info.docx faylı orada var. İndi sual versə ki, faylın yerləşdiyi qovluğun adı nədir? Qovluq 3. Qovluq 3. Sual versə ki, faylın yerləşdiyi disk. C disk. Bəli. Bəli. Sual versə ki, qovluq üçün yerləşdiyi qovluq qov 2. Qovluq 2-nin yerləşdiyi qovluq qov 1. Qov 1 özü C diskin içində yerləşir, o başqa qovluğun içində yerləşmir. Aydındır? Bu diski açırsan bir dənə ağ ekran gəlir. Hələ ki tutaq ki boşdur. Tutaq ki, fləşkə boşdur, açırsan içində ağ ekran gəlir, yəni ağ papka. Ona deyirlər baş kataloq. Hələ içində heç nə yox deyə. Açırsan ağ gəlir, yazır, tutaq yazır ki, F diski is empty, yəni boşdur. Bu ağ səhifə baş kataloq adlanır. Bunlar onun alt kataloqları adlanır, alt kataloqları. Yəni desək ki, qovluq 1-in alt kataloqu nədir? Qovluq 2. Qovluq 2-nin alt kataloqu nədir? Qovluq 3. 3. Alt kataloqu qovluq 3. Qovluq 3-ün alt kataloqu nədir? Onu burdan demək olmaz. Bəlkə də var ha. Bu faylın yanında başqa papkalar var imiş. Amma bu tərəfə gedir, bəli. Ola bir-birin içində yerləşir. O belə qazanlar olur, iç-içə yığır sizə belə bir-birin içində. Yəni, onun kimi bir şey təsəvvür edin. Saxlama qabları da olur, belə balaca bir ölçüdə hər biri bir-birin içində yığır. Yəni bir papka içində bir başqa papka, onun içində başqa papka, onun içində başqa papka, onun içində free. Bilirəm, mən nazam. Yaxşı. Bunları bildik. İndi belə bir dənə məsələ.
hissəni bir dənə select-lə delete edək. Belə bir də məsələ. Nömrəliyirəm 1, 2, 3, 4, 5. Uşaq, bu set var, ona qurğu da deyə bilərik. Qurğu. Çünki taxtığım bəlkə bir fləşkadır, bəlkə bir telefondur, bəlkə bir nəsə başqa bir şeydir. Yəni, disk əvəzində qurğu da yaza bilər. Çünki la, diskin özü olsun da, disk də qurğu idi, yadıza gəlsə, xarici yaddaş qurğusu deyirdik. Qurğu. Yaxşı. Yazıram bura. File. Bura yazıram qurğu. 2 nöqtə. Bura yazıram alt kataloq. Bura yazıram. Yox, siz bunlardan bir şey düzəldəcəksiniz. 1 2 hamısından istifadə eləməlisiniz. Bura yazıram baş kataloq. Burada yazıram, elə acı, sadəcə olaraq kataloq. Yox, indi bir dəqiqə, mən burada belə bu droplardan qoymalıyam, slash-lərdən. File, kataloq, burdan da bir dənə xətt çəkək. Bir dənə də burdan çəkək. Yaxşı. Kimin cavabı hazırdırsə əlin qaldırsın, onun cavabını yazım. Samir, nömrələrlə denən. Deməli, 2, 4, sonra 5, 3, 3, 1 qalıb yəni. Demək istəyirsənizə deyəlim. 1. Başqa kimin cavabı hazırdır? Yəni, bundan amma fərqli cavabı. Bundan fərqli cavab var kimdəsə. Onu deyim ki, bu cavab səhvdir. Kimin cavabı hazırsa əlin qaldırsın, yazın. 2-dən sonra 5 gəlməndi, sonra 4. Səbəb də yazaq. Denən onda. 2, 5, 4, 3, 1. Baxım. 2, 5, 4, 3, 1. Bəli, bu cavab düzdür. Uşaqlar, papkanın adına fikir vermək lazım deyil. Deyəcəm. Papkanın adına fikir vermək lazım deyil. İndi mən tutaq ki, 5 dənə papka yaradım. 6-cı papkanın adına baş kataloq qoya bilmərəm. Qadağan olunmuş simvol zad nəsə var orada? Yoxdur da, yəni yarada bilərəm. Ona görə, ada görə aldanmayın. Baş kataloqdur, ad kataloqdur, yoxsa adi kataloqdur. 2-4-5 Yox. Bəs baş kataloqlu banın yedir o işarəsi? İndi əsas məsələ burada elə buna görə onları qurmaq idi. Qurğudan sonra iki nöqtəsi var. Bundan sonra elə bir şey seçmək lazımdır ki, xət gəlsin. Biz ya faili seçməliydik, o da ki, olmaz, axırda olacaq. Ya alt kataloqu, ya kataloqu seçməliydik. Alt kataloqu tutaq ki, seçsək. Yəni, 3-ü qoysa, o olardı. Ondan sonra kataloqu qoyub, sonra da 4-ü də qoya bilərdik. Bu da düzgün cavab olardı. Amma indi Səbirin dediyi variantı müzakirə edək. 5-i qoyub, çünki bu 2 nöqtədən, qurğudan sonra 2 nöqtə var, bəli var. Ondan sonra xətt gəlməlidir bu xətt. Gəlibdir bu, burada. Kataloq. Ondan sonra xətti var, xətsiz bir şey lazımdır bizə. Ona görə 4-ü dedi. Bəli, xətsizdir da, problem yoxdur. Yəni, bu xətti var. Çünki iki dənə xət olmaz axı yan-yana. Xətti var. Ona görə baş kataloqu dedi ki, bunun arxasınıza gəlsin. Baş kataloqun arxasında xət olmadığı üçün burada alt kataloqu dedi ki, yəni o xət onun gəlsin, arxasında dayansın. Ondan sonra da fail. Bəli, bax, bu düzgün düzülüş. 2-3-dən bəli, bu da cavabda düzgün olardı. 2 3 5 4 1 1 Bu cavab da düzgün olardı. Yani bu iki cavab düzgün olardı. Aydındır. Adlara fikir verməyin. Baş kataloqdur, kataloq düzdür. Kataloq ya sözünü oraya yazmaz, yəni bilək də fayl hansıdır, kataloq hansıdır.
Amma adının baş olub, alt olub, onlar bizi çaşdırmaz. Əsas odur ki, dropla bir cümlə düzəldə bilək. Yəni o yolu düzəldə bilək. Faylə gedən yolu düzəldə bilək. Heç bir səhvzad olmasın. Təkrarlanma olmasın. İki nöqtələ, iki dənə yerdə olmasın. Yəni droplar yan-yana düşməsin. İki papqa yan-yana gəlib ortasında heç nə yoxdur. O olmasın. İndi bildik niyə droplardan faylın adına papqanını istifadə etmək olmaz? Tutaq ki, burada bir dənə papqamızın adı belədir. Qovluq, qov, drop, look, look 3. Onda bu bizi nə axtaracaq? Qov adında bir papqa axtaracaq. Onun içində look 3 adında bir papqa axtaracaq. Amma da yoxdur elə bir şey. Ona görə drop slash düz xətt olmaz heç bir. İki nöqtədən niyə olmaz? Çünki bax burada, ondan burada istifadə edirəm. Tutaq ki, burada biz... onları da qəbul edirəm. Belə də qoysan, belə də qoysan qəbul edir. Fərq yoxdur, belə qoydum. Fərq yoxdur, belə qoydum. İki nöqtə var, bu iki nöqtə. İndi ondan bir dənə burada olaydı. Diskə buna baxsın, yoxsa buna disk kimi baxsın. Nəyə baxsın? Mümkün, aydın deyil, bilinmir. Ona görə faylın adında, papqan adında o qadağan olunmuş simvollar var. Bu da bir növ məsələmiz. Faylın adı. İndi baxacaq diskin strukturuna. Hard disk var idi bizdə. Diskin strukturuna. Görək onun içində fayllarımız necə yerləşir və onun içində nələr var, adları nələrdir. Ona baxırıq. Bunların hamısını silək. Deletlə. Özümüz buradan konsentrik çevrələr çəkək. Nə deməkdir konsentrik çevrələr? Mərkəzləri eyni olan çevrələr. Bəli, mərkəzləri eyni olan çevrələr. Bu biraz konsentrik, bəli, oldu. Bir dənəsini də. Sən hesab edəsən, mən hesab edəm. Bir nə çəkək? Tamam, bunu da gətirək. Aha. Bu paintdə belə bir şey var ki, kənarda bir yerdə vurdunsa, və o artıq rasterize olur, yəni yapışır artıq şəkilin üstünə. Yəni, söhbətə bunu mən ucu dəyişə bilmərəm. Kənarda vurdum deyənə, ucu artıq o yapışdı ora. Necə? Mən Word, Photoshop-da da yəni yaxşıdır belə işləmək üçün. Şurada, bu hard diskimiz ki danışırdı biz hard diskdən, onun daxili strukturu belə çevrələr şəkləndədir. Bu çevrələr adlanır cığır. Bəli. Buradan bir dənə belə xət. Ruska ilə yazırıq. Cığır. Bəli, ağ yerlər uşaqlar. Buranı, bu ağ yer var, ağ yer. Yazın ki, hard diskin bölündüyü konsentrik çevrələr cığır adlanır. Konsentrik çevrələr cığırlar adlanır. Sonra bəli. Təsəvvür edin də, indi siz A dediniz. O qrup hamı götürüb siz nə yazmış? Halqa, nəm, çevrə, orada nə cığırdan başqa orada nə cavablar vardı. Hamısını düzmüşdülər. Çünki bu cığırlar öz növbəsində belə hissələrə bölünür. Pizza kimi, yəni belə hissələr bölünür. Şunlar, o hissələr adlanır sektor.
Cığırların bölündüyü hissələr adlanır sektor. Şurada fayllar. Fayllar. Bu sektorlarda yerləşir. Fayllar, öyle yazmayın, hələ bir izah edeyim. Fayllar bu sektorlarda yerləşir. Amma birdən olur ki, faylın həcmi çox olur. Bir sektor bəs eləmir. 1, 3, 4, 5, 10, 100 sektoru məşğul edə bilər. Tutaq ki, faylımız buradan və buradan necədən oldu? 4 dənə sektoru belə məşğul edib. Biraz belə qalın eləyək. 4 dənə sektoru buradan tutaq ki, məşğul edib. Bunun adı olacaq klaster. İndi tərifini deyəcəm. Bir faylın bütövlükdə yerləşə bilməsi üçün lazım olan sektorlar qrupu. 5 dənə sektor klaster. Yox, 5 dənə sektor yox. Ola bilər ki, ola bilər. İndi 4 dənədir ümumiyyətlə orada. Bir də ola bilər. Bir dənə də ola bilər, 100 dənə də ola bilər, 4 dənə ola bilər. Ona görə qaydanı belə yazaq. Bir faylın yerləşə biləcəyi sektorlar qrupu klaster adlanır. Bir faylın sektorlar qrupu. Məntiqlə başlayalım. İndi məntiqlə izah edəcəm onu sənə. Deyəcəm. Bu hard disk aiddir. Heç nə aiddir. Hard diskin strukturudur bu. Hard diskin içində bunlar, yəni belə cığırlar var, sektorlar var, fayllar gəlir. Halqalar şəklində. Bəli, halqalar şəklində. Klaster. Onda mən çoxdur. Bəli, cığırlar çoxdur. İndi mən necə deyim, formatı olaraq 1-3-4 dənə çəkdim. Milyard dolar. Cığırlar çoxdur yəni. Uşaq, bir faylın bütövlükdə yerləşə biləcəyi sektorlar qrupu adlandı klaster. Uşaqlar, ən birinci cığırda, tutaq ki, bu cığır, yəni, ən birinci cığır, fərz edək ki, bu cığır ən birinci cığırdır. Bu ortadakı onun o şey var, o patsemik oxşan hissə var, fırladan hissə, odur. Bak, bu ən birinci cığırdır. Düz mən cığırları biraz enini çəkmişəm. Təfərz edək ki, ən birinci cığır budur. Şöyə, bu ən birinci cığırda yerləşir faylın ünvanı. Faylın ünvanı. Ya, orada başqa heç nə yerləşmir. Birinci cığırda yerləşir faylın ünvanı. Nə deməkdir bu? Yəni, hansı fayl, hansı klasterdə yerləşir? Hansı fayl, hansı klasterdə yerləşdiyi orada yazılıb. O maqnit başlıq var ya, oxuyan. O əvvəlcə mərkəzdə olur. Oradan oxuyur onu, müraciət edir həmin cığıra və o cığırdan başlayır o faylı oxumağa. O maqnit başlıq var ya, həmin o sağa-sola gedən maqnit başlıq. Bəli, hamısında. Maqnit başlıq yerləşir mərkəzdə. Oradan ona müraciət gələndə ki, get məsələn hansısa bir şəkli aç. Oradan oxu ki, bu şəkillərdə yerləşir. Ünvanı var axı orada. O dəqiqə yerini dəyişir həmin cığıra. Başlayır o cığırdan o faylı oxumağa. Hard disk structure. Dəyən şəkillərə baxaq. Bak bu maqnit başlıq dediyim bak budur. Bak bu maqnit başlıq. Bak bu şəkil bak qəşəng şəkildir. Bir az çəkdiyim formada. İstəyirsiniz bunu bir dana ekranda save edək. Biraz özünə gəlsin. Bak göstərim hamısı burada. Yaşıla bak baxın yaşıla D. D bəndiylə işarə eləyib D hərfiylə. Yazıb klaster. Yəni bir fayl üçün 3 dənə sektor bəs eləyib. Onu adlandırıb klaster. Track cığır deməkdir. Yəni bu A, güzel qırmızı, çoxdur cığırlar. Birini qırmızı rənglə rəngləyib, adını qoyub track. Sonra bir dənə də B bəndi. Yəni burada
İndi ben bunu seyvədə özünə gəlsin. Və bu S ilə işarəli, baş ilə işarəli. Cığırın sektoru. Bax görürsən burada başqa rəngdə. Hə, tamam özünə gəldi. Saxranit. Ekrandadır. Bəli, seyv edək. Tamam. Yaxınlaşdıraq. Bax, cığırın sektoru var burada biraz violetiv rəngdə S bəndi ilə. Bax onu göstərir. Amma bu lap belə pizza diliminə oxşayan bu göy rəngdə olan o ümumiyyətlə sektor adlanır. Bu yaşıl isə yaşıl artıq görürsünüz 3 dənə sektorun birləşməsidir, yəni klasterdir. Hansı ki orada bir dənə artıq fail yerləşib. Fərzədəki 3 sektoru məşğul edib. Maqnit başlıq yerləşir. Qoy ona da aid bir dənə şəkil tapaq. Bax bu maqnit başlıqdır. Onu açaq, elə üstünə vuraq açaq. Bax bu maqnit başlıqdır. Maqnit başlıqdır. O dayanır mərkəzdə. Ona müraciət gələndə ki, hansı faili gedoxur, yerini o dəqiqə dəyişir həmin cığıra və o cığırdan başlayır o faili oxumağa. Aydındır. Sonra diskin strukturları var. Track cığır deməkdir. Bilmirəm, ingilislər də sizin cığır deməkdir track. 100%. Yaxşı. Qayda öz çəkdiyimi şəkildə, mən çəkdiyim daha yaxşıdır. İndi fayl sistemləri var. Fayl sistemləri. Onlardan danışaq. Uşaqlar, 3 cür fayl sistemi öyrənəcək. Əslində, çoxdur, sadəcə bir tələbə qabulu bizdən üçün tələb edir. FAT 16 fayl sistemləri. FAT 32 bir də NTF S. O need for speed. Nüfusu. T olmuyor. NTFS. Bu FAT'ın açıqlaması nədir? Failların yerləşmə cədvəli. File allocation table. Failların yerləşmə cədvəli. Bəli. New technology file system. Ən təzəsi. Bu dəqiqə məsələn ondan istifadə olunur. FAT 32 o da elə file allocation table. Sadəcə 16-32-sinə görə fərqlənir. Sual düşəcək. Hansı fayl sistemləri var? Açıq şəkildə də yaza bilər. FAT 16, 32, FAT 32, NTFS. Bunların üçünü də götürə bilərik. Və yaxud da qısa şəkildə belə yazacaq. FAT NTFS. FAT NTFS. Yəni fikirləşməyin ki, bunun 16-sı yoxdur, bu səhvdir. FAT NTFS. Bu da düzgün cavabdır. Yəni. Bəli. Fayl sistemləridir bunlar. Açıqlamasını elə file allocation table sadəcə 32. İndi deyəcəm bu 32-lər nə deməkdir? Yox, 16 faylların yerləşmə cədvəli. Bu da faylların yerləşmə cədvəli. FAT sözünün mənasıdır. File allocation table. İndi baxaq görə bu 16 nə deməkdir? 32 nə deməkdir? Bir də bu NTFS-də də 64 olur. O nə deməkdir? Uşaq, burada faylın ünvanı dedim mən. Burada yerləşir faylın ünvanı. FAT 16 olanda FAT 16-nın dövründə, yəni bu MS-DOS-un dövründə idi. Yəni onda hard diskdə 216 dənə fayl ünvanı var idi. Sual düşə bilər. FAT 16 fayl sistemində neçə dənə fayl ünvanı var? 216 dənə. Yəni biz hard diskimizə 65536 dənə fayl yaza bilərdik. Artıq yox. Nə ədəd olub hamısını qaldırdılar ki. 216 dənə var. Fayl ünvanı var. Fayl ünvanı. Yəni biz o vaxtı diskimizin tutumu nə qədər olur olsun, istəyir 10 terabayt olsun. 65536 dənə fayldan artıq fayl yaza bilməzdik. Lap boş yer qalsa da. İndi yaza bilərdik. Deyəcəm yavaş-yavaş. Sual düşsə ki, failin ünvanı
FAT16 sistem fayl sistemində neçə bitlik informasiya şəklində kodlaşdırılıb? Elə 16 bit. Elə 16 bit. Yəni bu sualın cavabı 16 bitdir. Bəli. Düşə bilər. O birisi də elə 30. Yox, Unicode-luq deyil. Unicode-luq deyil. Sadəcə bu fayl ünvanındakı oradakı kodlar var, ünvanlar. 16 bitlik informasiya şəklində kodlaşdırılıb. Hər ünvan 2 bayt yer tutur. Desək ki, FAT 16 fayl sistemində faylın ünvanı nə qədər yer tutur və yaxud da neçə bitlik informasiya şəklində kodlaşdırılıb və yaxud da neçə baytlıq informasiya şəklində kodlaşdırılıb, eyni sualdır. Ya 16 bit bərabərdir 2 bayta. İndi bu analoji olaraq FAT 32-də də faylın ünvanı 32. Bəli. Desək ki, faylın ünvanı neçə bitlik informasiya şəklində kodlaşdırılıb, nə qədər yer tutur? Hamısı 32 bit və yaxud da 4 bayt. Sual versə ki, interfacedə faylın ünvanı neçə bitlik informasiya şəklində kodlaşdırılıb? 64 bitlik informasiya şəklində kodlaşdırılıb. O da 8 bayt deməkdir. İndi sual versə ki, FAT32-də neçədən fayl yerləşdirə bilərik? FAT32-də 232 dənə. FAT interfacedə isə 264 dənə fayl yerləşdirə bilərik. O bilirsiniz nə deməkdir? Yəni FAT32-də təsəvvür edin 65536-ın kvadratı. Kvadratı o hardasa 10 rəqəmli bir şey eləyir. Onun da kvadratı. Məli insan ömrü saniyə yaşdı bax. Necə baxsan məli. 31 milyon saniyə ildə hər. Vuralıb da saniyə ilə deyirsən sən. 32 milyon saniyə hər il ortalama 32 milyon saniyə insan. Bir il 32 milyon saniyə. Adən 70 50 60 il yaşırsa onda vur 60-a da. Bir trilyona çatmırsan. Amma fayl trilyona gəlir. Bir saniyədə bir fayl yazsın, heç yapsa tanımıyorsan. Ama kopyalaya bilərsən de, başka yerden yazılıb kopyala geçsin. Da yarlık yarat bir dənə. Yarlık. Fayldır, doğru. Kopyala geçsin. 10 dənəsini kopyala, sonra onu kopyala. 20-20 kopyalayacaq. Sonra 100-100 kopyalayacaq. Yani ömür söhbəti deyil. Yani, eləsən bir günə də. Bir günə də yani, fayl yarata bilərsən çoxlu sayda. Uşaqlar, fayl sistemi, hard diskin strukturu, buna ait sual var. Ya aydın oldu her bir şey. Bəli. İndi davam edək. Bu klasterdən danışaq ki, bu klaster bizə yaddaşı çox olsa sərf eləyir, yəni sektorun daha doğrusu, yaddaşı az olsa sərf eləyir. Biraz kənara çəkək bunu. Təsəvvür eləyək ki, həmin o klasterlər, klasterdir, bir dənə, yəni sektorlar qrupudur. Az olsa sərf eləyək. Belə hissələrə bölürəm. Hərəsi bir sektordur. Tutaq ki, hərəsi tutur 1 megabayt. Bir dənəsi. Bu uşaqlar hard diskin fayl sistemindən asılı olaraq dəyişir. Ona görə bizə sual verməsi var ki, sektor nə qədər yer tutur. O fərqlidir. Bu dəqiqə mənim kompüterimdə bir sektor 4 kilobaytdır. Mənim kompüterim 4 kilobayt. Dəyişə bilərəm, artıra bilərəm, 8 kilobayt edə bilərəm, 2 kilobayt edə bilərəm. Yəni bu dəyişir. O sual bizə düşməz. Hard diskin yaddaşından da asılıdır, fayl sistemindən də asılıdır. Yox. Hard diskin tutumu ondan asılıdır. Əslində o bundan asılıdır. Sektorun tutumu hard diskin tutumundan asılıdır. Mən oxşu saniyə. Mən. Bursa hər sektorun var, hard diskin tutmaq olmalı.
İndi hard diskin tutumu 1 terabaytlıqdırsa, 8 gigabaytlıqsa o klasterin onun nə əlaqəsi var? Sektor olsun. Sektorla nə əlaqəsi var? Yəni hard disk 2 terabaytlıqdırsa, oradakı klasterdə daha sektorda daha böyük yer tutacaq. Azdırsa daha az yer tutacaq. Əgər eyni fayl sistemindədirsə. İndi belə bir dənə misala baxaq. Neçə hissəyə bölündü bu Samir? 6 hissəyə. Mənim tutaq ki faylım 6 deməyək 5.1 megabayt-dır. Bu gələcək bunun 5 dənəsini tamamilə dolduracaq. 6-cıdan bir damcı yeri bax belə məşğul eləyəcək. Bax bu qədər yer var burada. Boşu boşuna gedəcək. Bəli. Ona uşaqlar heç nə yazmaq olmaz. Digər faylım tutaq ki 1 bitlikdir. Ay mən bunu bura qoyum. Mümkün deyil. O fayl, o yer bizim hard diskimizdə elə boşda qalacaq. Bəli, ona görə deyirəm, sektorumuzun tutumu nə qədər balaca olsa, o qədər qənaətli istifadə edə bilərik. Interface-də, yəni o 16-dan 32-dən sonra interface-yə gəldiyə, yəni bu təkmilləşmə getdikcə onların tutumu get-gedə kiçilib. Və biz daha qənaətli fayllarımızı yerləşdirə bilirik. Amma əvvəllər tutaq ki, nəsə atırdın, eləyirdin, bir də gördün, hatıqda yer var, amma yaza bilmirsən. O qədər sektorun tutumu böyüdü ki, orada nə qədər boş yer qalıb ki, amma yenə yeni texnologiya gəlir, amma yenə də o problemdən üzləşirik. İndi mən sizə bir dənə vizual olaraq bir dənə nümunə kimi göstərim. Məsələn, bir dənə fayl yaradaq. Lab olsun bu şəkil. Hər bir faylın 2 dənə tutumu olur. Bir onun sayzı, yəni orijinal sayzı. O bir yazdığım 5.1. Bir də olur size on disk. Diskdə tutduğu yer. Həmişə size on disk orijinal sayzdan çox olur. Mənim nə deyirəm, sıfır şey, əsas disk olan. Bəli, yəni diskdə məşğul edir. Əsas o deyil. Əsas faylın orijinal tutumudur. Diskdə tutduğu yer onun diskdə o boş qalan yerlə bir yerdə hesablanmasıdır. O amma hard diskimizdə yer məşğul edir. İndi orası var. Bizim hard diskdə yer məşğul edir. Aydındır. Buradan görmək olmaz. Bir dənə siz bir dənə Word sənədi yaradım. Yəni tutumu az olsun. O effekti sizə göstərim. Word sənəd yaradaq, bunun xüsusiyyətlərinə daxil olaq. Ya, içinə bir yandan nəsə yazıyalım. Çünki içinə içinə yazı yazmamışıq, bir şey yazıq içinə. Baxaq, propertisinə. Uşaqlar, bu fayl kompüterin yaddaşında 12.4 yox öz orijinal faylı. Öz yaddaşı 12.4 kilobaytdır. Amma hard diskdə görsün nə qədər yer tutub? 16 kilobayt. Niyə? Çünki 3 dənəsini tam doldurub mənim kompüterimin dedim bir yaxdı dediyim kimi bir sektoru 4 kilobayt tutur. 3 dənəsini tam doldurub 12 kilobayt gedib o 0.4 kilobayt var. Onu artıq yazıb təzə sektora. Orada olan 3.6 kilobaytım boş-boşuna gedib. Gərək sənin faylın rovnu o 4 kilobaytın misilləri kimi olsun ki, ya 4 kilobayt, ya 8 kilobayt, 16 kilobayt. O gəlsin orada tamı-tamına otursun. Heç bir şey boşa getməsin. Bir bit o tərəf, bu tərəf olmasın ki, orada tamı-tamına otura bilsin. Yəni bir bit çox olarsa, təsəvvür, bir bit ha, o cür təzə sektor açacaq. O da kompüterimizdə əlavə boş yer saxlayacaq. Aydındır. Düz deyin də məsələn bu 1 terabayt bunun həcmi var. Yəni onun yanında 1 kilobayt heç nədir. Amma faktiki olaraq bu yenə də bir problemdir. Və yəni problem. Ya, hələ ki, yəni tapmayayım. Yəni məncə tapa bilməyəcək. Çünki o nə qədər kisilsən kisildir. Yəni bir bit bir bit eləyə bilməyəcəksən ki onu. Aydındır. Fayl sistemləri, fayl anlayışı, faylın adı anlayışı, ad genişlənməsi anlayışı, fayla gedən yol. Bəli, fayl anlayışı dərsi bu qədər. Bu dərsdir. Maraqlı dərs idi.
Buyur. Yox, o düşə bilməz. O dediyim kimi, aslıdır fail sistemindən, aslıdır hard diskin tutumundan. Özellikle eyni fail sistemində, eyni hard disk fərqli-fərqli tutumlar da ola bilər. Mən bu dəqiqə dəyişə bilərəm, yəni hard diskin tutumunu. Və burada belə bir şey var. Məsələn, C diskin üzərində format verəndə D diskin üzərində eləsək. Və burada göstərir bizə. Deyir ki, onu gözü 4096 bayt neçə kilobaytdır? Sizdə var mı interface? Bəli, interface də ən axırıncı. Nə qədərdir? 4 kilobayt. Bir ay yazıca gəlir o problem 12 kilobaytın. Dəyişə bilərik. Dəyişə bilərik. Sektorların tutumu. Artıra da bilərsən. Ən azı eləmsiz. Ən azı da. Yəni bunu özü ən az götürür. Çünki ən az olan sərf edir axı. Format eləyəndə özü standart olaraq azı götürür. Amma sən artıra da bilərsən. Kimsə birdən də nəsə fikirləşir, artıra bilər. Nəyəsinə lazım. Amma az olmalı sərfdir də. Yox, xeyri nədir ki onlar? Xeyri yoxdur da. Heç bir xeyri yoxdur yani. Ziyanı var ki, xeyri yox. Qalında niyə qoyublar onu? Ziyanı üçün niyə qoyublar? Format da ziyanlıdır, niyə qoyublar? Bax, görürsünüz, məndə interface-dən başqa orada fail sistemi açmır. Bax, yazıb fail sistem. Bax, burdan oxuyun. Nə arası gedirsiniz? Bax, burada yazıb fail sistem. Açıram bir dənədir. Çünki Windows 7-də o birisi fail sistemləri dəstəkləmir. Yuxarıdakı nədir? Bezon tutumudur da, o heç. Kapasiti tutumu. O tüklər deyilə kapasitəsi çatmadı deyil. Yəni, başıma imkan vermədi ona. Amma XP-də var idi, XP əmələ sistemi. Orada FAT32-də var idi, XP-də. FAT32-də var idi. Interface-də var idi. Yaxşı, bu dərsimiz... Bəli. Yaxşı, diskin strukturundan danışmışdıq. İndi baxaq hard diskdə olan məntiqi hissələrə. Hər bir hard disk, hər bir kompüterdə bir dənə hard disk var. Mən burdan seçməmişəm. Yaxşı. Hər bir hard diskin özü 2, yəni standart olaraq 2. Elə kompüterlər var ki, açırıq, görürük ki, bir dənə məntiqi hissəyə bölünüb. Yəni, o kompüterdə olan CD diskləri var. Və onlar məntiqi hissələrdir. Adətən, kompüterdə o həmin məntiqi hissələr 2 hissəyə bölünür. C diski, bir də D diski. Mən buradan belə bir xətt çəkirəm. İndi deyəcəm, CD. Yəni, o... Çox uşaq elə başa düşür ki, orada 2 dənə disk var, C və D diski. Elə bir yayın 2 dənə hard disk var. Yox, 1 dənə hard disk olur, sadə olaraq məntiqi olaraq 2 hissəyə bölünür. Format eləyəndə, bəli. Format eləyəndə ona götürə 2 hissəyə, 3 hissəyə, 4 hissəyə, 5 hissəyə, nə qədər istəyirsən bölə bilərsən. Niyə 2 hissəyə bölünür? Çünki birinə proqramlar yazılır, Windows əməliyyat sistemi yazılır, digər yüklədiyimiz proqramlar yazılır. Digəri isə biz gərək öz fayllarımızı orada saxlayaq. Çünki kompüterdə problem olarsa əməliyyat sistemində o C-ni silsinlər, yazsınlar. Amma D diskində heç olmaz, yəni bizim fayllara heç nə olmaz. Ona görə belə 2 hissəyə bölünür. Standart olaraq əməliyyat sistemi ancaq C diskində olur. Amma ola bilər ki, o 1% adam, ola bilər ki, C diskindən yazmasın, götürsün əməliyyat sistemi D-yə yazsın. Bunlar məntiqi hissələrdir. Məntiqi hissələr. Əməliyyat sistemi hansındadırsa, Windows, hansındadırsa o hissə, yəni o məntiqi disk adlanır sistem diski. Əməliyyat sisteminin yerləşdiyi məntiqi disk adlanır sistem diski. Məntiqi disk. Amma desək ki, əməliyyat sistemi hansı yaddaş qurğusunda yerləşir, onun adı, onun cavabı hard diskdir. Əməliyyat sisteminin yerləşdiyi məntiqi disk adlanır sistem diski. İki cür formatlaşdırma anlayışı var. Formatlaşdırma. Məntiqi formatlaşdırma. Fiziki formatlaşdırma. Fiziki formatlaşdırma odur ki, götürsün içindəki hər bir məlumatı silsin, onu yenidən sektor və cığırlara bölsün.
sualın cavabı budur. Amma desək ki, məntiqi formatlaşdırma. O, yəni, bax, bu C və D disklərinə bölünməyidir. C və D disklərinə bölünməsi adlanır məntiqi formatlaşdırma. Məntiqi formatlaşdırmanı 3 dənə proqram vasitəsilə yerinə yetirə bilərik. Birincisi, F disk. İkincisi, format .com. Üçüncüsü isə partition proqramlardır. Magic. Bu yəqin ki, faildan oxumusunuz, sənətdən oxumusunuz orada. Bunlar, bəli, məntiqi formatlaşdırmaq üçün lazım olan proqramlardır. Bu üç dənəsi. Məntiqi formatlaşdırma. Yəni, məntiqi hissələri bölmək üçün bu proqramdan istifadə olunur. Ta ki, notebook gedib alınmışsınız, açıb baxırsınız ki, bir dənə diski var, C diski. Amma fikirləşirsiniz ki, yox da mən istəyirəm D diski də olsun, mən öz sənədlərimi o diskə yığım. Onda bu disk, bu proqramların biri ilə kompüterin özünün daxilindən də eləmək olur. Onun yerini tapmaq çətin, amma biri var proqram vasitəsində, daha asan da eləyəsən. Proqramda açırsan, istədiyin hissələrə bölürsən, əlavə bir dənə disk də yaranır, D diski. Hə, öz sənədlərini, şəkillərini oradırsan. Aydındır. Keçən dəfədən qalan hissə bu idi. Stop eləyə. Yaxşı, indi biz hard diskin, bizim bildiyimiz, yəni kompüterimizdə olan bir hard disk, üstünə yazaq, hard disk drive, yəni sərt disk. Bu adətən iki yerə bölünür. C diski və D diski. Bu my computer açanda görür ya C diski, D diski. O C diskində bizim yəni kompüterin əsas proqramları, yəni əməliyyat sistemimiz, Word, Office proqramlarının hamısı, Photoshop, dəm digər nə proqramlar varsa hamısı C-də olur o adətən. Adətən. Yəni bəli, bütün proqram təminatı orada olur. D təzə notebookunda D boş olur. Yəni onun niyə ayrıca bəs bizə yəni belə ayırıblar? Çünki biz çalışmalıyıq ki, öz fayllarımızı D-yə yığaq. Sabah kompüterimizdə bir problem olanda o C-ni silsinlər, yazsınlar. Bu D-yə heç bir şey olmaz. Ona görə o elə məntiqi olaraq iki hissəyə ayrılır. Çox uşaq kompüter açanda görür ki, C diski var, D diski var. Deyir, yəqin mənim kompüterim içində 2 dənə hard disk var. Yox. Həmişə o 1 dənə hard disk olur. Sadəcə olaraq onu iki yerə, məntiqi olaraq iki yerə bölürlər. Uşaqlar, bu disklərin hansına istəsək, biz əməliyyat sistemimizi yükləyə bilərik. Amma bir yaxud dediyim kimi, adətən C diskində olur. Əməliyyat sistemimiz hansındadırsa, yəni Windows. Windows hansındadırsa, o adlanır sistem diski. Sistem diski. Əməliyyat sistemimizin yerləşdiyi məntiqi hissə olacaq sistem diski. Amma desək ki, əməliyyat sistemimiz hansı xarici yaddaş qurğusunda yerləşir, onun cavabı hard disk. Xarici yaddaş qurğusunda, hansı xarici yaddaş qurğusunda yerləşir? Cavabı hard diskdir. Amma desək ki, əməliyyat sistemimiz, yəni bu Windows-dan söhbət gedir. Əməliyyat sistemimiz hansı ki, məntiqi hissədə yerləşir? O olacaq sistem diski. D də ola bilər, C də ola bilər. Adətən 95-96% C olur. İndi kimsə götürüb D yazıbsa, o demək deyil ki, yəni bu olmaz. Ola bilər. Məntiqi hissələrə bölmək üçün bəzi proqramlar var, onlardan istifadə olunur. O proqramın adlarını yazacağım, 3 dənə proqramdır. Birincisi F-Disk. İkincisi Format.com. Məntiqi hissələrə bölmək üçün lazım olan proqramlar. Bu sayt adı deyil, ha, proqramın adıdır. Format.com, bir də Partition Magic. Bəli. Da getmirsən notebook almışsan, gətirib evdə baxırsan ki, bir dənə diskdir, C diski. Desən ki, ayda mən də D diskinə yazacaqdım bütün fayllarımı ki, silinməsin. Bunda bu proqramın biri ilə düzü kompüterinizə yaddaşını eləmək olur. Onu sual verir, həmişə proqramın adını soruşur. Proqramın biri ilə onu götürüb məntiqi hissəyə bölə bilərsən ki, qoy D ayrı olsun, C ayrı olsun.
içində olur. Bəli, içində o işi görə bilərik. Aydındır bunlar. Məntiqi formatlaşdırma, fiziki formatlaşdırma anlayışı var. Məntiqi formatlaşdırma o deməkdir ki, bunu belə iki hissəyə bölmək. Yəni bir dənə idi, götürdün məntiqi formatlaşdırdın, yəni iki hissəyə böldün. Amma fiziki formatlaşdırma, ümumiyyətlə içindəki hər şeyin silinməsi, yeni sektor və cığırlara bölünməsi deməkdir. Aydındır? Yeni sektor və cığırlara? Bəli. Yeni sektor və cığırlara bölünməsi.